İnsanlar sanki hətta fikir verirsiniz, pikete çıxanda, etiraz aksiyasına çıxanda hətta ən narazı təbəqədən söhbət gedir. Yəni haqları tapdalanan insanlardan, hüquqları İnsanlar siyasətə qarışmalıdırlar ki, onlar ləyaqətsiz, çıxanda belə oğru, korrupsioner siyasətçilər onların həyatlarını cəhənnəmə çevirməsinlər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü Gültəkin Hacıbəyli deyib. O, siyasətə qarışan insanların sanki xalq düşməni olduğu görüntüsünün yaradıldığını bildirib. Bunu ona görə edirlər ki, ölkədə olan bir qrup insan ölkənin, xalqın sərvətlərini rahat çapıb talasınlar deyə Gültəkin Hacıbəyli əlavə edib. İnsanlar sanki hətta fikir verirsiniz, pikete çıxanda, etiraz aksiyasına çıxanda hətta ən narazı təbəqədən söhbət gedir. Yəni haqları tapdalanan insanlardan, hüquqları çeynənən insanlardan söhbət gedir. Onlar çıxanda belə sanki qorxa-qorxa deyirlər ki, yox, biz siyasətlə məşğul olmuruq, biz siyasətə qarışmırıq. Sanki siyasətlə məşğul olmaq bir əxlaqsızlıqdır. Sanki siyasətə qarışmaq bir mənəviyyatsızlıqdır. Yəni insanların beyninə bunu yeridiblər ki, kim siyasətlə məşğul olmaq istəyirsə, o xalq düşmənidir. O deməli Azərbaycan xalqını nifrət eləyir. Çünki siyasətlə yalnız bir qrup, bax bu zümrə məşğul ola bilər, bir ovuc bu quldur məşğul ola bilər ki, istədikləri halda Azərbaycanı çapsınlar, talasınlar, Azərbaycan sərvətlərini mənimsəsinlər. Hətta birisi iş o yerə çatıb ki, biz müxalifətçilərə qarşı da səslənən ittiham nədən ibarətdir? Onlar hakimiyyətə gəlmək istəyirlər. Sanki hansısa bir siyasi qüvvənin hakimiyyətə gəlmək istəməsi bu az qala Azərbaycana xəyanət deməkdir. Bu hansısa bir ağır bir cinayətdir. Yaxşı, siyasi partiya, siyasi təşkilat nə üçün fəaliyyət göstərir? Siyasi partiyanın və siyasi istənilən siyasi təşkilatın birinci hədəfi, məqsədi, qayəsi hakimiyyətə gəlməkdir. Və hakimiyyətə gələndən sonra bax əldə etdiyi hakimiyyət vasitəsilə öz ideyalarını, öz məqsədlərini, məramını həyata keçirməkdir. Azərbaycan insanına təlqin ediblər ki, yox, siyasət çox çirkli bir işdir. Siyasətçilər mənəviyyatsızdırlar, mənəviyyatsız işlə məşğuldurlar və siyasətə gəlmək istəmək az qala dövlət çevrilişinə və ya vətənə xəyanətə bərabər bir məsələdir. Niyə? Çünki heç kim o ölkəni talayan bir ovuc quldurun bu ölkəyə sahiblənməsinin qarşısında dura bilməsin, duruş gətirə bilməsin, ona etiraz edə bilməsin, səsini ucalda bilməsin. Və nə yazık ki, nə yazık ki, İnsanlar da bunu qəbullanırlar. Nə yazık ki, insanların da bir kəsimi bunu da belə qəbul edir və biz siyasətə qarışmırıq deyir. Mənim əzizlərim, siz siyasətə qarışmırsınızsa, siyasət mütləq sizə qarışacaq. Mütləq, mütləq. Tərtər qətliamında həyatını itirən insanların heç biri siyasətçi deyildi. Tərtərdə işgəncəyə məruz qalan mindən çox Azərbaycan hərbiçisinin ailəsi siyasətçi ailələri deyildi. Amma bu ölkədə ən böyük zülmü onlar gördülər. Çünki onlar heç vaxt siyasətə qarışmırdılar. İnsanlar siyasətə qarışmalıdırlar ki, ləyaqətsiz siyasətçilər, oğrular, korrupsionerlər onların həyatını cəhənnəmə çevirməsinlər. İnsanlar siyasətə qarışmalıdırlar ki, onlar özlərinə layiq həyat tərzi qura bilsinlər. Onlar şərəfli həyat yaşasınlar. Onlar ləyaqətli həyat yaşasınlar. Onların övladı bir tikə çörəyə möhtac qalmasın. Ona görə də siyasətə qarışmaq və siyasətlə məşğul olmaq Azərbaycan kimi cəmiyyətlərdə hər bir vətəndaşın vətəndaş görəvidir. Hə, ola bilər biz Almaniya kimi nə vaxtsa demokratiya qurarıq, xoşbəxt bir cəmiyyət qurarıq. Ondan sonra insanların bir qismi deyə bilər ki, yaxşı biz biraz siyasətdən uzaqlaşaq, amma o ölkələri də həyat göstərir ki, o ölkələrdə belə siyasətçiləri nəzarətsiz buraxmaq olmaz. Amerika Birləşmiş Ştatları dünya demokratiyasının beşiyidir. Dünya demokratiyasının qalasıdır. Amma Amerika'da nə baş verdi? Ötən ilin yanvarında, yanvar ayının 6-sında Ağ Evi az qala bir qrup üsyançı zorla ələ keçirirdi. Nələr baş verdi orada? Dövlət katibi qaçıb gizləndi. Üzr istəyirəm, vitse prezidenti öldürməklə bağlı fətva vermişdi kütlə. Yəni demokratiya o qədər kövrək bir prosesdir ki, Amerika Birləşmiş Ştatlarında belə onu qorumağa ehtiyac var. O ki, Azərbaycan kimi, heç ümumiyyətlə demokratiyası olmayan cəmiyyətlərdə vətəndaş, o necə deyirlər, evində otursun, qapısını bağlasın, mən siyasətə qarışmıram. Yaxşı, siyasətə qarışmırsansa, onda qətliamı kimi faciələrlə üzləşəcəksən, onda hər gün artan deməli bazar qiymətlərinə hazır olmalısan,
Onda Sahil Babayevin sənin pensiyanı əlindən alıb sonra da fəxrlə biz bu qədər qənaət etdik deməyinə də qəbullanmalısan. Yəni onda sən bu qədər miskin, rəzil və səfalət içində sürdürdüyün həyatı davam etməyə razı olmalısın. Yəni bunun başqa bir seçimi yoxdur.